Hər kəs salamlar, bu videomuzda Guinness-in rekordlar kitabına düşmək istəyən arıç haqqında danışacaq. Bu kimi videoların gəlməsini istəyirsinizsə, videonu bəyənməyi unutmayın. Səudiyyə Ərəbistanın vətəndaşı Züheyr Fətani ölkəsinin tanınmış arıçılarından biridir. O, adının rekordsmen qismində Guinness-in rekordlar kitabından düşməsi üçün ikinci dəfə cəhd göstərib. Bədənin arılarla örtülməsi ilə bağlı rekord Çinli Ruan Liominə məxsusdur. Guinness-in rekordlar kitabında qeydə alınmış bu rekorda görə, Liominin bədənini 63.7 kg ağırlığında arı təbəqəsi örtmüşdü. Fətani bu rekordu təzələmək və bədənində 100 kg arı saxlamaq niyyətində idi. İlk cəhdində o 56 kg arını bədənində saxlaya bilmişdi. Səudiyyə Ərəbistanın Tabuk şəhərində yaşayan Züheyr Fətani bu dəfə bədəninə 20 ana arı yığmışdı. Həmin ana arılar ona mindənlə erkək arını cəlb etməli idi. Bir saat tərpənmədən duran Fətani rekordu reallaşdıra bilərdi. Lakin hava həddindən artıq isti olduğu üçün ana arılardan bir neçəsi uçub gedib və nəticədə mindənlə erkək arı onların arxasınca uçub. Siz necə Guinness-in rekordlar kitabına düşmək üçün bu riski gözə alardınız? Bu haqda mütləq şərh yazın. Ümidvaram verdiyim məlumatlar sizə də maraqlı oldu. Kanalımıza abunə olub zıngırov işarəsini aktiv etməyi, videonu bəyənməyi və rəy yazmağı unutmayın.